Gümüş Dövlət Yol Polis İdarəsi ölkə ərazisində tətbiq edilən karantin rejimi ilə əlaqədar Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun inzibati ərazilərindəki nəzarət keçid postlarında aprelin 2-si saat 8:00-dan aprelin 3-ü saat 8:00-ədək olan müddət ərzində polis əməkdaşları tərəfindən görülmüş işlər barədə məlumat yayıb. Baş Dövlət Yol Polis İdarəsindən Teleqrafkoma verilən məlumata görə Bakı-Quba yolunun 45-ci kilometrində yerləşən keçid postundan 25-i rayon, 118-i paytaxt istiqamətində olmaqla 143 nəqliyyat vasitəsinin geri qaytarılması təmin edilib. Bakı-Şamaxı-Yevlax yolunun 86-cı kilometrində yerləşən keçid postundan 34-ü rayon, 24-ü paytaxt istiqamətində olmaqla 58 nəqliyyat vasitəsinin geri qaytarılması təmin olunub. Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrində yerləşən keçid postundan 45-i rayon, 159-u paytaxt istiqamətində olmaqla 204 nəqliyyat vasitəsinin geri qaytarılması təmin edilib. Sumqayıt şəhərinin çıxışında yerləşən keçid postundan 265 nəqliyyat vasitəsinin geri qaytarılması təmin olunub. Abşeron rayonunun çıxışında yerləşən keçid postundan 650 nəqliyyat vasitəsinin geri qaytarılması təmin edilib. Gün ərzində 1320 nəqliyyat vasitəsinin hərəkəti məhdudlaşdırılıb, zərurət olmadan yaşadığı mənzildən çıxaraq nəqliyyat vasitələri ilə postların yerləşdiyi, habelə digər yollarla keçməyə cəhd göstərməklə karantin rejiminin pozulmasına görə 10 nəfər inzibati qaydada həbs olunub, 3566 nəfərin, onlardan nəqliyyat vasitələrində hərəkət edən 1476 sürücü və sərnişinin barəsində cərimə növündə inzibati tənbih tətbiq olunub. Ümumilikdə martın 19-undan bu günədək 17576 nəqliyyat vasitəsilə postlardan keçmək cəhdinin qarşısı alınıb.